Salam, hoş gördük sizleri, aziz televiziya tamaşaçıları. Aranan kəpəzə verilişinin növbəti sayında sizinlə yeni bir mövzu ətrafında verilişə başlayırıq. Bugünkü mövzumuz ətraf mühitin qorunması mövzusunda seminarların təşkilidir. Xatırladım ki, bu verilişimiz Azərbaycan Respublikası Prezidenti yanında qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi şurasının maliyyəsi əsasında həyata keçirilən və müvafiq layihənin əsasında təşkil edilir. Verilişimizin mövzusunu müzakirə etmək üçün verilişə qonaqlar dəvət etmişik. Qonaqları sizin diqqətinizə çatdırıram. Çingiz Nəzərov. EKOTES, Ekoloji Tədqiqatlar və Marifçilik İctimai Birliyinin sədri. Xosrov Musayev, ekspert, ekolog, alim və hər iki qonağımızı salamlayırıq. Xoş gəlmişsiniz verilişimizə. Əziz tamaşaçılar, təşəkkür edirik. Post-pandemiya dövründə ekoloji mühitin qorunmasının əhəmiyyəti daha çox qabarıq özünü bir üzə verir. Xatırladım ki, pandemiyaya qədərki dövrdə də dəfələrlə ekoloji mühitin qorunması sahəsində silsilə verilişlər verilmişdi və ətraf mühitin qorunması problemi təkcə respublika əhəmiyyətli deyil, yerli və respublika əhəmiyyətli olmaqla yanaşı, həm də regional və beynəlxalq səviyyəli bir problemdir. Ona görə də mövcud vəziyyətin müzakirəsi üçün biz ardıcıl olaraq ekoloji mühitin qorunması sahəsində ictimai maarifləndirmə işinə töhfə vermək üçün bu verilişi təşkil etmişik və bununla əlaqədar biz ekspertlərlə yanaşı ayrı-ayrı dövrlərdə həyata keçirilmiş ekoloji proseslərə diqqət yetirəcəyik. İlk olaraq ekspertlərə müraciət edirəm. Demək, ilk sualım Çingiz müəllim, həm də elə Xosrov müəllimədir. Ətraf mühitin qorunmasında sənaye və məişət tullantılarının idarə olunması nə dərəcədə əhəmiyyətlidir? Konkret olaraq, yəni bu suala bir baxış olsun, bir müzakirə edək və sonra digər suallarımızı müzakirə edərik. İlk olaraq, Çingiz müəllim, fikirlərinizi buyurun. Sağ olun. Ətraf mühitin qorunması həmişə bütün dövrlərdə insanlar üçün, dövlətlər üçün önəmli bir məsələ olub. Çünki ətraf mühiti qorunmadan bizim sağlamlığımız, ümumiyyətlə yaşayışımız, hər tərəfli düzgün yaşayışımız mümkün deyil. Sağlamlığımız və yaşayışımız üçün lazım olan bütün nemətləri, lazım olan işləri deyək, təbiətdən, təbiətin vasitəsilə əldə edirik. Və biz təbiəti qorumadan gələcəyimizi də təmin edə bilməliyik, gələcək nəsillərə də bir üz qoya bilmərik. Adətən təbiəti çirkləndirən müxtəlif məsələlər var. Bunu üç istiqamətə yönəldirlər. Təbiətdə hava hövzəsinin çirklənməsi, su hövzəsinin çirklənməsi və torpaq eroziyaları, torpağın çirklənməsi. Və bu hər üç istiqamətə baxsaq, mən hələ qısa deyirəm, ekologiya çox böyük elmdir və onun müxtəlif sahələri var, elmlərlə, müasir elmlərlə əlaqəsindən də çox danışmaq olar. Konkret baxımda üç istiqamətdə biz hava, su, torpaq sahəsində ekologiyanın insan sağlamlığına təsirindən başlayaq. Burada hava mühitində belə sənaye məhsət tullantıları, sənaye tullantılarının çirklənməsi çox önəmli bir məsələdir. Hazır ki, indiki pandemiya dövründə bu danışılanlar bilavasitə insanların özünün sağlamlığında bilavasitə özünü göstərir və daha bariz anlaşıqlı olur. Təbiətdə, havada, hansı ki, çirkli havalarda, sənaye tullantıları çox olan havada xəstələrin sayı da çox olur. İndiki pandemiya dövründə COVID-19 virusunun daha geniş vüsət aldığı bir vaxtda, dünya bu bəlayla üz-üzə durduğu bir vaxtda müşahidələr onu göstərir ki, bilavasitə xəstələrin sayı çirkli hava hövzəsi olan sahələrdə daha çoxdur.
Bir vaxtlar iqlim dəyişmələri məsələsi ilə əlaqədar ekoloqlar həyəcan təbili çalırlar və çalışırlar ki, bu məsələləri Kyoto protokolu deyilən bir müqavilə var. Havaya atılan istixana qazlarını, ümumiyyətlə sənaye qazlarını azaltsınlar. Və biz hazırda bunun sənaye qazlarının havaya atılmasının bilavasitə insana təsirinin canlı nümunəsini görürük. Evet. Və bu canlı nümunəyə daha izahat ehtiyac yoxdur. Ekologiya elə bir sahədir ki, onun mütəxəssislərinin dediyi məsələlər insanlara, insanların çox böyük kütləsinə bir neçə illərdən, bəzən 10 illərdən sonra çatır. Ekologiyanın biraz nə qədər yaxşı bir elm olmağından baxmayaraq, bu təsir mexanizmini, yəni deyilən sözlə həyatdakı reallığı o saat görmək olmaması ekologlar üçün biraz yeri gələndə yükdür. Amma hazırki dövr bilavasitə göstərir ki, hava hövzəsinin çirklənməsi xəstəliyə bilavasitə təsir edir. Siz indiki virusların nəfəs almağa təsirini bir çox kinolarda, qısa metrajlı filmlərdə də görürsünüz. Təbii ki, bu hava hövzəsindən asılıdır. Hava hövzəsinin çirklənməsindən asılıdır. İndiki dövrdə hava hövzəsində tullantı qazların artırılması bütün dünyada da azalır. Bu pandemiya şəraitində, yəni sənaye yavaşlayır, dayanır. Və bu, hansı yerdə ki bu məsələ özünü bariz göstərir, düzdür, sənaye geri qalırsa, amma hava hövzəsinin, ekologiyanın bu dairədə xeyri olur. Çinin tullantıları, hava hövzəsində tullantıları 25% azalıb konkret faktlarla. Bəzi məsələlərdə, məsələn, pandemiya dövründə. Bəli. Çünki orada o Kyoto protokoluna qoşulmamaq məsələsində də israrlı idi. Hazırda istər-istəməz bu proseslər dayanır. Orada atılan sənaye tullantı qazları, freon qazları azalır və bu 25% balaca böyük milyard yarımlıq ölkə üçün az əhəmiyyətli deyil. Eyni zamanda ümumi dünyada 2% sənaye tullantılarının azalır. Bu tullantıların azalması da, mən indi bilavasitə deyə bilmərəm ki, qazların çox olması, çirkli hava bilavasitə virusun yaranması üçün şərait yaradır. Amma o da ona bir təkan verici qüvvədir ki, sayın artmasına kömək eləyir. Odur tamamilə doğrudur, düz. Eyni zamanda deməli, məişət tullantıları da elədir. Hazırki dövrdə bizim sənaye tullantıları, məişət tullantılarının idarə edilməsi haqqında qanunlarımız var, idarə olunur. Təbii ki, Respublikanın müxtəlif yerlərində ona yanaşma da, idarə etmə də tamamilə başqa cürədir. Amma harada ki, düzgün idarə olunur, məişət tullantılarının idarə olunması daha önəmli məsələyə çıxır. Burada tibbi tullantıların idarə olunmasına da xüsusi əhəmiyyət vermək lazımdır. Çünki, xüsusilə pandemiya dövründə. Xüsusilə indiki dövrdə, bəli, pandemiya dövründə. Məişət tullantıları təbii ki, zibillərdə hər kəs istifadə elədiyi məhsulları, ərzaq və yaxud da ki, məişət tullantılarını tullayır. Bunu utilizasiya eləyirlər, qırağa çəkirlər. Tibbi tullantılar xüsusi formada utilizasiya olunmalıdır. Çünki onlarda hansısa virusun xəstəliyin yayılması həddən artıq çox olur. O məsələlərə də indi diqqət yetirilir. Ölkənin özünün bir proqramı var. Ümumiyyətlə, pandemiya arasında sonra danışacaq. Yəni, sənaye məişət tullantılarının idarə olunması əhəmiyyəti bilavasitə sağlamlığımıza təsir eləyən və hazırda gördüyümüz, hiss elədiyimiz məsələdir. Daha buna izahat, kiminsə təbliğ eləmək lazım deyil ki, ətraf mühiti qorunmasın. Sadə və bəsit şəkildə başa düşülən. Həyat sadə və bəsit şəkildə ekoloqların demək istədiyini dedi. Təşəkkür edirik. Xüsur müəllim, sizin münasibətiniz, yəni indiki dövrdə, xüsusilə ətraf mühitin qorunmasında sənaye, o cümlədən məişət tullantılarının demək, idarə olmasının əhəmiyyəti ilə bağlı. Əvvəlki illərdə deyək ki, ta qədim dövrlərdə ekologiya elmi deməli ki, yox idi. Çünki nə əhali bu qədər, sahib bu qədər idi, nə ətraf mühitə tullantılar atılırdı, nə sənaye inkişaf etməmişdi. Əsasən, 20-ci əsrdə sənayenin güclü inkişafı gətirib çıxardı ekologiya elmi yaranmasını, ətraf mühitin çirklənməsini. Mən elə düşünürəm ki, ətraf mühitin çirklənməsinin hal-hazırda dövrdə 3 əsas səbəbi var. Birinci, istehsalın fasiləsiz artması və bu da nəticədə tullantıların daha çox
ətraf mühitə atılır və demək ətraf mühit daha çox çirklənməyə məruz qalır. İkinci bir səbəbi dünyada əhalinin sayı təqribən 80 milyona qədər artır. Əhali 80 milyon artdıqda siz təsəvvür edin ki, insanların daha çox təbiətə təsiri artır. Müsbət təsirdən daha çox mənfi təsirə meyilli olur. Onu da xatırladım ki, dünyada olan təbii landşaftın artıq 60% antropogen landşaft əvəz olunmuşdur. Və bu da nə deməkdir? Meşələrin qırılması, su hövzələrinin çirklənməsi, sudan səmərəsiz istifadə olunması gətirib bu vəziyyətə çıxarıb. Üçüncü bir səbəbi də ondan deyim ki, biz insanlar, sahibkarlar, müəyyən adamlar vardır ki, bunlar daha çox təbiətdən gəlir əldə etmək üçün pestisidlərdən, mineral gübrələrdən qat-qat normadan çox istifadə edir. Bu da təbii ki, ətraf mühitin çirklənməsinə səbəb olur. Sadəcə hər hansı bir həşəratı öldürmək üçün istifadə olunan pestisid yerə düşərək, torpağa düşərək ətraf mühiti çirklənir, suyu çirkləndirir və ətraf mühitdə elə təsəvvür edin vaxtı ilə bizdə bir heksaxloram var idi, DDT. Onu hətta gedib deməli Antarktida pinqvinin qaraciyarında tapmışdılar. 12 milyon yarıma qədər yer kürəsinə səpiblər və indi də hal-hazırda onun fəsadları görülür. Yəni bunların hamısının uzun müddət qalır. Bəli, bəli, o problem ondadır ki, çox düzgün qeyd eləsiniz ki, elə preparatlardan istifadə etmək lazımdır ki, onları da ki, bir gün, günə, üç günə parçalansın. Biopreparatlar deyilər ən çox bunlar. Ancaq sahib, onu istehsal edən adam ucuz başa gəlsin deyən daha çox kimyəvi maddələrdən istifadə edilir. Və effekti də düzdür, demək olar ki, kimyəvi mübarizəsiz biz heç bir həşəratdan qarşısını ala bilmərik. Ancaq biz bioloji mübarizəni daha çox geniş istifadə eləmək, çünki ətraf mühitə heç bir zərər vurmur. Açığın deyim ki, hal-hazırki dövrdə biz mütləq yaşıl iqtisadiyyata keçməliyik. Yaşıl iqtisadiyyat elə bir iqtisadi konsepsiyadır, burada resurslardan daha səmərəli istifadə etməklə ətraf mühitə zərər vurmadan demək olar ki, heç bir zərər olmur yaşıl iqtisadiyyatdan, yaşıl iqtisadiyyatdan alternativ enerjidən istifadə edirik. Sudan səmərəli istifadə, təbii resurslardan məqsəd yönlü istifadə edirik. Acizə sadəcə bir məsələdən deyim ki, sənayenin bu saatlarım ətraf mühitə vurduğu ziyan dəki avtomobillərin, sənayenin bunlar nədir? Əslində bunlar təmizləyici qurğular olmalıdır. Hər hansı bir zavod tükələndi, fabrik tükələndi, mütləq bu layihədə nəzərdə tutmalı. Ancaq sahibkara, o necə deyirlər, onu artıq xərç hesab edir. Maya dəyəri baha baha. Onu artıq xərç hesab olunur və o da gəlir, deyir ki, onu neynirəm, amma istehsal lazımdır. Amma onu unutmur ki, o bimoraq kimi qayıdır bizim o sağlamlığımızı. İnsan üçün ən dəyəri sağlamlıqdır. Belə deyək də biz hər hansı bir yerimiz ağrıyan, puldan da, vardan da, dövlətdən də. Deyək ki, hər hansı bir yerimiz ağrıyan heç bizə heç də gözümüzə görünmür. Ancaq o yerin qayğısına qalıq. Ancaq bizim ən qiymətli, bizim olan sağlamlığımız, təbiət bizə onu bağışlamır. Təbiət bizə bütün bu gözəllikləri bəxş eləyib. Özü də təmannasız, səxavətlə. Amma biz neynirik? Bu yerdə fransız yazısı Victor Hugo'nun bir sözü yadıma çıxdı. Deyir ki, mənə bu qədər gözəllik bəxş edən təbiətə görəsən mənə bəxş eləyə bilərəm. Amma biz bunun qədrini bilmirik, buna dəyər vermirik. Ancaq biz deyəndə ki, deyək ki, bu qlobal istiləşmə ilə həyəcan təbili çalırdıq ki, dünyada bu ekoloji problem qlobal problemdir. Hər hansı bir regionla qutarmır. Hər hansı havanın suyu üçün başqa regionlara təsir eləyir. Ancaq çox təəssüflər olsun ki, dünyada vahid ekoloji siyasəti yoxdur. Çünki hamısı elə haradasa bir problem olur, hamı yığışır, onu həll eləyir. Ancaq bu problemə, ekoloji problemə, qlobal problem kimi baxmaq lazımdır. Və mən elə düşünürəm ki, gələcəkdə biz yaşıl iqtisadiyyata keçməklə bu ekoloji problemlərin qarşısını ala bilərik. Mən demirəm ki, iqtisadi inkişafı dayandırmaq olmaz. Hər şey inkişaf eləmək. Ancaq biz neynəməliyik? Ağılla, məqsəd yönlü. Həsən bəy Zərdabi, bizim ilk təbiətşünas alimimiz, hələ 19-cu əsrdə deyib ki, təbiətdən ağılla istifadə eləmək lazım. Biz ağılla, məqsəd yönlü istifadə etsək, heç bir problem olmaz. Təşəkkür edirəm. Başqa bir tərəfdən, əslində, ekoloji vəziyyətin pisləşməsi təbiətin birbaşa, təbiətə zərbə vurmaqla, təbiətin korunmasına zərbə vurmaqla, başqa bir tərəfdən, əziz tamaşaçılar, həm də insanların öz sağlamlığına mənfi təsir eləyir. Təbii ki, gəlir dalınca qaçan biznesmen
böyük sənaye müəssisəsinin sahibləri sağlamlıq haqqında düşünmürlər. Daim artan, belə deyək də, insanın nəfsi həddən artıq sərhədsizdir. Qazandıqca, pul qazandıqca daha artıq sərvət dalınca qaçanda artıq, belə deyək, təbiət də öz qisasını alır. Həm də ekoloji vəziyyətin gərginləşməsi, belə deyək, insan sağlamlığına da ciddi təsir edir. Əslində, insanlar daha çox sərvət qazanmağa meyilli olduqca, onlar öz sağlamlıqları haqqında düşünməkdən uzaqlaşırlar. Elə deyim, Çingiz müəllim. Ekoloji vəziyyətin gərginləşməsi, belə deyək, əsrlərlə o keçən dövrü müqayisə eləsək, görərik ki, xəstəliklərin sayı da artıbdır. Məsələn, tutaq ki, 17-18-ci əsrlərdə heç xərçəng xəstəliyi bu qədər yox idi. Bütün bunlar hamısı birbaşa ekoloji mühitin qorunması ilə əlaqədar olan bir məsələdir, elə deyilmi? Buyurun. Düz deyirsiniz, mən dediyiniz fikirlərlə hamısından razılaşıram. Amma əvvəlki danışıqlara bir dənə əlavə eləmək istəyirəm, suala cavab verməmizdən qabaq. Xosrov müəllim də dedi, sənaye sahələrində artdıqca və yaxud da ki, iqtisadiyyatın müəyyən tələbləri artanda ekologiya təsirlər gücləndirir və deyirsiniz ki, maraq sahəsi baxımından ekologiya haqqında fikirləşmirlər. Ümumi dünyada qəbul olunmuş müəyyən bir siyasət var. Məsəl üçün, mən bu sahədə seminarlarda da olmuşam, ümumiyyətlə, başqa görüşlərdə də. Beynəlxalq banklar böyük kredit verəndə o layihələrin böyük milyon və ondan yuxarı kreditlərdə, xüsusən kənd təsərrüfatına bölürlər birinci dərəcəli kimi. Hamısında ətraf mühitə qiymətləndirmənin nəticələri haqqında sənəd tələb edirlər. Bu da belə bir sənəddir ki, orada ətraf mühitə tikilən sahənin təsiri göstərilsin və onun aradan qaldırılma üsulu göstərilsin. Rusça buna AVOS deyirlər. Atsenka Vazdeyistivi Akrujaşı Sredi. Bu sənədi hazırlayırlar. Təsəvvür edin, mən də əvvəlcə fikirləşirdim ki, o nəyə lazımdır. Amma sonra izah olunur ki, məsəl üçün, böyük bir 50 min başlıq inək və yaxud qoyun, 100 min başlıq donuz ferması yaradan bir sahibkar bunun tullantılarını hansı təkələ tökəcək bir ildən sonra suyu hansı kanala tökəcək, o mütləq göstərilməlidir. Çünki o bir ildən sonra ətraf mühiti təmiz heç səhraya çevirə bilər. Azərbaycanda da elədir. Böyük sənaye müəssisələrinin, böyük elektrik stansiyalarında hamısında təmizləmə qurğuları əvvəlcədən də mövcuddur. Onların da proyekt təhsil olunmasının müəyyən simetanın haradasa 7-10%-dən yuxarı olur. Özü konkret indikatorlar orada. Orada göstərirlər. Yəni, çox da o sahibkar nə qədər istəsə də, o öz sahəsindən istədiyi qədər təbiətə ziyan vura bilmir. Ona görə ki, onun dövlətin özünün tənzimləyici mexanizmləri var. Nəinki dövlətin ümumi dünya səviyyəsində beynəlxalq banklarla idarə olunursa. Layihələr üzrə. Bütün layihələr, hər hansı tikintilərdə o nəzərə alınır. Mən indi çox danışa bilərəm, hazırda tikintilərin də təmizləyici qurğuları var. İndi onun iştək olub-olmaması məsələsi başqa məsələdir. Amma onların insan orqanizminə təsiri hazırda elə bilirəm ki, hamının gözü qabağındadır. Ekoloji vəziyyət insan sağlamlığına təsiri artıq dolayısı deyil, birbaşa təsir olur. Çünki insan sağlamlığının faktorlara bölsək, sağlamlığı nədən asılıdır sualına cavab vermək istəsək, onun 60%-i qida və təbiətdən alınır. 15%-i genetikadan asılıdır, adamlar var 100 il yaşayır, adamlar var 60 yaşda artıq qocalır. O insan genetikasından, nəsildən, nəcabətdən asılıdır. Yəni biz 60%-i səni təbiətdən, onun nemətlərindən istifadə edirik. Nə dərəcədə sağlam qidalanır? Nə dərəcədə sağlam qidalanır? Sağlam qida da təbiətdən götürülür. Hələ biz onu təmiz kübrəsiz, yaxud da ki, necə olduğunu nəzər almadan, hamısı təbiətdən götürülür. Əgər bizim təbiətimizin hava çirklidirsə, torpaq eroziyadırsa və yaxud da ki, pestisidlərlə və yaxud digər kimyəvi maddələrlə zəhərlənibsə, biz oradan aldığımız məhsulun həm keyfiyyəti pis olur, həm sayı, belə deyək, miqdarı az olur. Bunlar birbaşa təsir eləyir. Bizim həyat səviyyəmizi yaxşılaşdırmağımız təkcə iqtisadi fəaliyyətimizdən asılı deyil. Eyni zamanda cəmiyyətin ekologiyaya, ətraf mühitə münasibətindən asılıdır. Və insan cəmiyyətinin ətraf mühitə münasibəti
Mən deyərdim ki, o cəmiyyətin mədəniyyətinin göstəricisidir, bir nömrəli indikatorudur. Tamam. İsveçrədə elə bir məsələlər var ki, indi suyun məsələsi gedirik, hansı ki sənaye sahəsi var, orada sənaye sahələrində su hövzəsi 7 metrə kimi aşağıda görünür. Hı-hı. Ekoloji polis var, bir adam haradasa bərk gedən, belə deyək, sürətli maşınla gedəndə bir zibil atıb. Hı-hı. Onu axtarıb tapmaq üçün nə qədər vəsait polis güc sərf eləyir və axırda onu cəzalandırır. Şəkillərə mən baxıram, necə də təbiətə münasibətdir, dəyişirlər. Mən də Avropa ölkələrinin hamısını saymaq istəmirəm. Bu göstərici ümumi həyat səviyyəmizin yaxşılaşdırılmasından başqa, yenə də deyirəm ki, millətin ümumi göstəricisidir. Düzdür, ziyalı adam görsən ki, əlində bir nəyəsə yiyəndə, eləyəndə qırağa atmır, cibinə qoyur, bir haradasa zibil yeşiyi axtarır, tapır məişətə. Amma əksəriyyətimiz maşından da nə gəldi, tulluyuruq çölə. Heç kimin də onu gedib tutmur bizdə, amma bu qıraqdan baxan, ziyalı adam üçün, yaxud xaricdən gələn adam üçün bizim milləti hər halda xoş niyyətini belə elementar mədəniyyətin ilkin başlanğıcı məsələ onunla ölçülür. Mən gəl deyirəm ki, o indikator da. İndikator nədir? Bir damcı suya atırsan, bu qələbi mühitdir, saralır, göy mühitdir, fenatların kimi dəyişir. Bu əsas indikatordur. İnsan rifahı, yenə deyirəm, ekologiyaya münasibətdən də asılıdır və ondan əlavə də ki, təbiətdən istifadə, təbiətə münasibət insan özünü də mənəvi cəhətdən sağlamlaşdırır. Girisi təbiətə adam var ki, o yaşıllığı, o gözəlliyi hiss eləmir yanından keçir. Hı-hı. Adam da var ki, orada harmoniyanı, ardıcıl quruluşu, tutaq ki, təbiətdə görülən cəmaatın başqasını görə bilmədiyi o gözəlliyi görür, özü də rahatlaşır. İndi daxili rahatlıq qida təminatı ilə mənim nəzərimdə bəlkə səhv edirəm, bərabər səhv edirəm. Yarı-yarıyadır. Yarı-yarıyadır. Sən nə qədər tox olsan da qanın qaradırsa, işin düzgün gətirmir. Elədir. Ətraf mühitlə əlaqədədə, həm də başqa bir misal da var. Bir səhv eləmirəmsə, Pavlovun təcrübəsində olmuşdu. Eyni iki otaq düzəldir. Birində çaylar, çəmənlər, yaşıl, dörd divarda hər tərəfdə təbiət mənzərəsi, digər bir divarda dörd bir tərəfdən canavarın hücumunu göstərən bir tablo qoyur və eyni miqdarda yem verir qoyuna, biri kökəlir, yəni o təbiət mənzərəsində olan kökəlir, o birisi gili gündən geri gedib arıqlayır. Elədir mi, Xosrov müəllim? Yəni ətraf mühitin insan sağlamlığı ilə birbaşa əlaqədə olması sizin də fikirləriniz var. Mən belə bir layihədə oldum, 2003-dən 2009-da Almaniya Texnika Məşqçilik Cəmiyyətinin və mən orada çox maraqlı bir işlərlə qarşılaşdım ki, onlar demək olar ki, istər tikinti də, istər kənd təsərrüfatı, bütün sahələrdə harda olursa olsun, onun birinci yanında bir ekoloq olur mütləq. Bunun ətraf mühitə təsiri var mı? Mənfi təsiri var mı? Və onlar da çox o şeyə çox diqqətlə fikir verirlər. Və bunun nəticəsində ekoloqlar orada eləncə edir, bina tikilir, görüm onun materialı nədəndir, təbii materialdır mı, yoxsa ona kimi əvqat qarar var, qidadan bağlı, bütün, yəni mühit o qədərinə sağlamlaşdırılır ki, bəx, çox belə düzgün qeyd elədiniz ki, yəni dövlətin o xəstələrə çəkdiyi xərç çox baha başa gəlir. Bəli. İndi bax, pandemiya dövründə bir xəstələndi, xüsusi olaraq, neçə dənə tibb bacısı lazımdır, neçə həkim lazımdır buna. Dərman. Ətraf mühitin çirklənməsi birbaşa insan sağlamlığına təsir edir. Çünki biz özümüzü pis, narahat iş eləyəndə hara gedir? Hamı istəyir ki, gedə dağa. Dağda nə var? Təmiz hava var. Sağlam mühit və su təmiz. Və orada özümüzü çox gümrah iş eləyirik. Ancaq çirkli havada biz özümüzü çox narahat hiss eləyirik, konforsuz hiss eləyirik və ona görə də mən orada indi nəyi müşahidə elədim mən Almaniyada? Onlarda iki cür var. Bir administrativ metod, yəni cərmələrindən tədbir dövlət tərəfindən. Məsələn, orada belə bir şey eləmiş ki, hər hansı bir peyni, bu üzvü gübrəni sahəyə səpirlər. Deyir, yağış yağanda səpəndə o qurun suyuna qarışıb, qurun suyunda çirkləndirir. Bunun qarşısını almaq üçün dövlət ona özü həvəsləndirir ki, bunu eləmə.
müəyyən məbləğdə maarifləndirici, həvəsləndirici bir necə bir qrant layihəsi eləyir ona ki, bu işləri görməsinlər. Yəni adamı sevindirən odur ki, dövlətin həmi bazar iqtisadiyyatı nəzərə alınır. Məhsul istehsal eləməlidir, bu satmalıdır, bundan gəlir əldə eləməlidir. Amma digər tərəfdən bu şərtlə ki, ətraf mühitə zərər vurmasın. Çünki insan sağlamlığı, mən bir şeydə sual verdim ki, bu bilirsiniz ki, bu istixanalarda hamısı suyunu şeydir də, yəni ki, qarışdırırlar mineral görünən hər şeyi. Dedim, bunun norma nətər belə suallar verəndə, gördüm, bu yaxşı başa düşmədi. 2-3 dəfədən sonra başa düşdü, dedi, elə eləmək olarmı ki, o normadan artıq olsun. Mən onu mümkündür onu eləmək. Çünki bunu insana verir, insan qidasını qıdalanır. Onu etmək olarmı? Cinayət. Amma bizdə, bizdə neynirlər? Xiyarı akşam suluyur, sulamamışdan qabaq gübrəni verir, səhərsüdən alverçiyə zəng gəlir, sahib gərək ki, gəl bunu al yana. Bu nə dərəcədədir? Çıxır bazara, bilirsiniz, 1 litr suda da 20 mg-ın artıq nitrat olanda zəhərlənmə verir. Xüsusən yay aylarında, qarpızdır, tərkimində xiyardır, bulan çox... Çoxu su daxı və ondan qəbul edikdə zəhərəmələr və isti havada zəhərəmə ki, qada artıq. Ölçmə də yoxdur. Məsələn, vətəndaş tutaq ki, bazara gedəndə heç bir ölçü cihazı da yoxdur ki, tutaq ki, onun tərkibini necə ölçsün. Maraqlı bir dəfə bizə bir şey, lakmus kağızı kimi bir ölçü şey eləmişdir, qarpızı kəsirdik, sonra maraqlı burası da soğanda qat-qat çox oldu. Daha çox. Daha çox oldu. Hansı ki, deyir, biz o satırlar, soğanlar belə-belə baş. Yəni, orada daha çox biz müşahidə elədik. Maraqlı burasıdır ki, onu biz diqqət yetirmirdik. Ancaq düşünürdük ki, qarpızdan xiyardır. Ümumiyyətlə, hər hansı bir ölkədə, Avropa ölkələrinin xoşmalı, onlar istisal elədiyini öz insanlarının sağlamlığına birinci növbədə onu şey tutur. İndi Çingiz müəllim də bəyək o məsələlərə toxundu ki, əlbəttə insan sağlamlığı çox önəmli məsələdir. Çünki sağlam bədəndə sağlam ruh olur deyirləri. Yəni, heç vaxtı cəmiyyət sağlamlıqla inkişaf edə bilər. Çünki xəstə olanda hansı düşüncə olacaq? Təşəkkür edirəm. Bir məsələ də var ki, əslində belə götürək də, əgər müqayisə eləyəsi olsaq, bir çox elmi kəşflərin və bir çox inkişafın stimul qüvvəsinin niyə Avropadan gəldiyinə fikir verək. Bunlarda yaşıllar hərəkatı, təbiətin qorunması daha ciddi nəzarətdə olubdur. Daha doğrusu, ictimai nəzarətdə. Dövlətdə, həm dövlətin, həm ictimaiyyətin nəzarətində. Statistikaya baxası olsaq, tam əminliklə deyə bilərik ki, ekologiyaya fikir vermədən, iqtisadiyyatını sürətlə inkişaf elətdirən Çinə fikir verək. Çində hətta şəhərdə bir məhəllədən öbürü məhəllə sənaye tullantıları o qədər artmışdı ki, bir hündür mərtəbəli binadan öbürü hündür mərtəbəli binanın toz, duman əlindən görmək mümkün olmurdu. Daha kislorod var, balonla gəzirdilər bəzən küçələrdə. Yekun nəyə gətirdi? Bu, bütün dünyanı niyə maraqlandırmalıdır? Bəzən deyirlər ki, əşi, cəhənnəm olsun, o ölkə istəyir Allah vara qırılsın. Amma məsələ, pandemiya dövrü gəlib çıxanda göründü ki, xəstəlik bir yerdə, yəni biz... Planetimiz eynidir. Biz bir planetdə yaşayırıq. Bir ölkədə bir dəhşətli xəstəlik meydana çıxanda bütün dünya üçün böyük bir faciə yaradır. Ekoloji problem, qlobal problemdir. Yəni, bir ölkənin problemi deyil. Hər hansı bir regionda suyun çirklənməsin, havazın çirklənməsi gördünüz. Biz deyəndə, bizə necə deyilək, onu çox da ciddi qəbul eləmirlər. İndi gördülər ki, özləri də şahid oldular ki, gör, Çində baş verən bir şey Avropanı, Brazili, Argentini, Allahdan əmin, bütün dünyanı götürdü. Yəni, ona görə buna qarşı, birgə mübarizə aparmaq. İkincisi də, açığın deməklə, bunda mən elə bir təşəbbüs eləyirəm, daha çox bunda marifləndirici, ictimai qınaq olmalıdır. Nəyə görə bütün sahələrdə könüllər olsun, ekoloji sahədə könüllər olmasın. Könüllər olmalı hərəkət, özü könüllünün yaxşı olmasın. Bəzən deyir gənclər, o ilə hamısı, könüllüdürsə, bu könüllü hamısı olsun. Bu könüllülər o yaşıl patrol, könüllü hərəkatı başlasa, istər-istəməz o da bir ictimaiyyətin diqqətinə bir siqnal kimi çatdıra bilər. Yoxsa biz müsakirə bəzən haradasa bir, düz deyir, son dövrə ağaca kimi artıb, Azərbaycanda yaşıllıq salınması çox böyük, Nəsim ilin deyil, 650 min ağaca əkildi. Ancaq Azərbaycanda vaxt edir 25-30% olub meşə sahəsi, indi 11-14-dür. Nə qədər əkirik, yenə də ancaq 25-30 təkcə, bu maraqlı edirik, bu təkcə biz elə başa çükür, meşə kimi baxmır. Meşədə nə yaşayır?
heyvanlar, quşlar üçün sığınacaqdır. Ətraf mühit üçün iqlim dəyişikliyinə səbəb olur. Meşələrin qırılması təkcilə meşə ilə tutarmır. Amma ətraf mühitə təsir, yağıntının miqdarı azalır. Mühit mikroiqlim təsir. Nəticə itibarilə bütün planetə təsir eləyir. Keçmişdə meşələrin çox zəngin olmasını nə oldu birdən-birə yoxa çıxdı? İnsanın əməli ilə yoxa çıxdı. Bir baş antropogen təsirlər. Noruz Məmmədov onu hodi-hodiyə götürdülər ki, meşələrlə bağlı nəsə bir əzgil qırmağa görə və yaxud almaya görə cərimə tətbiq olunmuşdu. Sonra geri. Amma buna əslində barmaq arası baxmaq olmaz. Təbiət insanın sağlamlığı ilə birbaşa əlaqədə olan bir məsələdir. Siz mən bir məsələyə də istərdim aydınlıq gətirəsiniz. Beynəlxalq təşkilatların əslində bu beynəlxalq problemdir, ekoloji problem. Beynəlxalq təşkilatların ekoloji problemlərlə bağlı qərar və tövsiyələri dünya ölkələri tərəfindən necə həyata keçirilir? Bax, ən çox onu pozanlar elə mən deyərdim ki, super dövlətlərdir. Rasim, elə maraqlı bu da Skeri ölkəni ən çox elə Amerikadır, bəli. Çindir, bəli. Hansı ki, iqtisadi cəhdin inkişaf etmiş ölkələr daha çox tulantır miqdarına görə onlar daha çox tulantır. Demə, belə çıxır ki, beynəlxalq təşkilatların da onlara gücü çatmır. Bir dəqiqə mən öz fikrimi deyim, bəlkə buyurun. Də həqiqətən başqa cür baxış da var. Beynəlxalq təşkilatların, BMT-nin ayrı-ayrı qurumlarının, qəbul elədiyi qərarlar yerinə yetirilir. Müəyyən səviyyədə artıq əskik olur, amma o qərar qəbul edilir. Məsələ problemin əsas məğzi o qərarın qəbul elənməsinə qədərdir. Konkret bir misalda mən sizə deyim, Kyoto protokolu var, ətraf mühitə tullanan karbon qazının azaldılması. 15-ci, 16-cı illərdə axırıncı Paris razılaşması oldu. Söhbət nədən gedir? Ən böyük tullantı karbon qazının tullantısı Çindir. Bəli. Amerika qəbul eləyir, Çin onu qəbul eləmir ki, siz müəyyən normativ qoyular yerinə yetirməyə. İndi bunu incəliyini demirəm, söhbət incəliyi orada gətirir ki, Çinin qəbul eləməməyinə, bu problemi qəbul eləməməyinə səbəb, məsəl üçün, Rusiyada qəbul eləmirdi. Səbəb ondan ibarətdir ki, deyir, tullantını, karbon qazını adam başına böləndə, mənim tullantım tutaq ki, 5.6 kiloqram bir adam olursa ildə. Bəli. Sizin tullantınız olur tutaq ki, 8-9. Mən bunu yenə də azaltmalıyam. Yanaşmaya baxır. Adam başına düşən vahidlə ölkəndə Çinə heç nə demək olmur. Ümumi ölkənin gətirəndə, niyə? Onlarda milyard yarım əhali var, Amerikada 250 milyon. Bu fərq eləyir də. Amma qəbul olunanda nə baş verməlidir, nə qəbul elədilərsə, onların böyük zavodları, böyük bir sənaye müəssisələri dayandırılır. Bu bir mənalıdır. Beynəlxalq təşkilat, əgər hansı da qanun qəbul olunursa, onu mütləq əməl eləyirlər. Mənim baxışımda, mənim bildiyim səviyyədə. Təbii ki, kənara çıxmalar da olur siyasi baxımdan da. Hər hansı qüvvələrin, beynəlxalq qüvvələrin özünün marağı olur ki, maraq dairəsində olmalıdır. Məsələn, BMT-nin tutaq ki, Qarabağla bağlı 4 qətnaməsi. Elə mən onu istəyirəm. Mexanizm yoxdur, eləyə bilmirlər. Öz sahəmizdən çıxmış olacağıq. Məsəl üçün, elə məsələlər var ki, gölməkələrin, bataqlıqların qorunması haqqında Ramsar razılaşması var. Adi vəziyyətdə fikirləşsən ki, nə qədər bataqlıqlar qurutsan daha yaxşıdır. Amma ona sərhəd qoyur beynəlxalq qurumlar. Təbiətdə balansı pozur. Balansı pozur. Bəli, ekoloji tarazlığı pozur. Ondan əlavə elə məsələlər var ki, heç təsəvvür eləmədən qırmızı kitaba yulğun düşür. Aha, yulğun ağacı. Biz onu heç saymırıq. Səhrə ağacı kimi. Cərimesi var, deməli, olmaz. Niyə? Çünki balansı nəzərdə tutulur. Yəni, mən o fikirdən uzaqam ki, ekoloji qanunların, beynəlxalq qanunlar qəbul olunandan sonra düzdür, müəyyən plan qoyular 20-ci ilə kimi indikatora çataq, bu qiymətə çataq, çata bilmirik, eləmirik. Çünki bayaq qeyd elədik biz həmimiz ki, maddi maraqlar var, iqtisadiyyat inkişaf eləməlidir, insanlar artır. Bunu balanslaşdırmaq lazımdır, düzgün proqnozlaşdırmaq lazımdır. Amma qərarlar qəbul olunan sonra yerinə yetirilir. Bu bizim uşaq oyunu deyin ki. Təşəkkür edirik.
Əziz tamaşaçılar, digər bir məsələ məhz ətraf mühitin qorunmasında su mənbələrinin rolu ilə bağlıdır. Yəni, əslində, həm beynəlxalq səviyyədə, həm də ölkəmizdə su ehtiyatları ilə bağlı bir sıra müşavirələr, bir sıra qərarlar qəbul olunub, müşavirələr keçirilibdir. Digər bir tərəfdən, bu danılmaz bir faktdır ki, su olmayan yerdə həyat yoxdur. Əslində, sanitariya və gigiyena qaydaları baxımından insan sağlamlığında məhz suyun böyük əhəmiyyəti vardır. Həm içməli su insan orqanizminin tələbatını ödəyən mühüm maddi nemətlərdən biridir. Digər bir tərəfdən isə insanın yəni, təmizlik amili baxımından, yəni xəstəliklərə tutulmama baxımından da demək, su faktorunun böyük əhəmiyyəti vardır. Xosrov müəllim, istəyərdim siz fikirlərinizi bildirərdiniz bununla bağlı ölkəmizdə. Çox sualın, çox aktual bir mövzuya toxundunuz. Bu saatlarım hal-hazırki devirdə təbir ən aktual mövzudur və Azərbaycan təbir sularla zəngindir. Amma sudan kasaddır. Bunu faktlarla biz görərik. Azərbaycanda gələn suların, yer üstü və yer altı şirin suların ehtiyatı Azərbaycan Milli Elmlər Akademiyasının araşdırmalarına görə 31 milyard kubometrdir. Zavokaziyada ən az bizdə. Belə maraqlı bir fakt odur ki, bu Cənubi Qafqazla götürdükdə, faizlə götürsə, 62% bu su ehtiyatını düşür Gürcistana, 28% Ermənistana, cəmi 10% Azərbaycanın payına düşür. Yəni, biz Təbriz sularına zəngirik, amma sudan kasadaq. İndi burada və narahat edici maqamlardan biri odur ki, Azərbaycana gələn su ehtiyatının 72% tranzit çaylardır. Yəni, başqa ölkələrin ərazisində formalaşır. İndi başqa ölkələr, bəli, başqa ölkələr də bundan daha çox istifadə eləməyə başlayıblar. Orada suyun ehtiyatı azalır. Digər tərəfdən dünyada baş verən iqlim dəyişikliyi, bu da təsir eləyir. Digər tərəfdən Azərbaycanın yuxarı Qarabağda su ehtiyatlarının Ermənistan tərəfindən qabağının kəsilməsi Azərbaycan açıqca su müharibəsi elan eləyib. Yuxarı Qarabağdan gələn o su ehtiyatları hansı ki bizə gəlirdi aşağı Aran Qarabağa. Olanın hamısının qabağı kəsilib. Bunların bir bariz numar sərsəsi anbarıdır. Hansı ki 1976-cı ildə tikilibdir. Bəndin hündürlüyü 125 metrdir. Cənubi Qafqazdan vəhşi mənbələrindən biridir. Və onun qarşısını kəsməklə Azərbaycana qarşı ekoloji terror törədir. Su müharibəsi elan edilir. Və bu da bizim 6 rayonumuz. Goranboy, Tərtər, Yevlax, Bərdə, Ağcabə, Dağdam. 6 rayonu susuz qov. 100 mindən artıq ərazi susuz qalıb. Bu da bizim, indi onu etmək də ermənilər nə ilə? Təkcə bizim torpaqlarımızı işğal eləməklə, milli musiqimizi, milli mənəvi dəyərlərimizi, həmi də Azərbaycanın təbii resurslarını, ekoloji terrorunadır. Deyir, hansı bir ölkə ya da şəxs tərəfindən, digər ölkənin qəsdən olaraq onun təbii resurslarına və təbii sərvətlərinə qəsdən ziyan vurmaqdır. Və Ermənistan Azərbaycana qarşı ekoloji terror törədir. Və təbii, elə belə hal deyir ki, məşhur İtalyan rəssamı Leonardo da Vinci suya çox bir sihirli ləqəb adı vermişdi. Planetimizin həyat şirəsi. Həyat şirəsi. Bəli. Bu, biz bunun qədrini bilmirik. Onda bilirsiniz, hava qədrini bilirik biz. O ki, susuz qalırıq, o suyun həsrətini çəkirik. Onda bilirik, onda da, yəni, onda elə yadımıza düşür. Və çox narahat edici məqamlardan biri də odur ki, dünyada istifadə olan suyun 80% keyfiyyətsiz, 40% çirklidir. 21-ci əsrin ən ekoloji problemlərinin birincisi bu su problemi olacaq. Hələ belə bir söhbət də gedir ki, gələcəkdə olubusun ki, su müharibəsi olsun. Çünki artıq su idxal eləyir. Məsəl üçün, Kuveyt suyu İrandan alır, bəzi ölkələr açıq idxal kimi sayılır. Yəni, ən qiymətli pusatlarım maddələrdən biri sudur. Suyun da əvəzini ikinci bir şey əvəz eləyən biri yoxdur. Ona görə də biz nə eləməliyik? Sudan səmərəli istifadə eləməliyik və onu qorumalıyıq. Tamamilə doğrudur. Təşəkkür edirik fikirlərinizə görə. Çingiz müəllim, Azərbaycanda su ehtiyatlarına, belə deyək də, ümumiyyətlə su sisteminin idarə edilməsinə bir səhmdar cəmiyyət baxır. Azərsu açıq tipli səhmdar cəmiyyət. Əslində, bunun səhmlərinin bir hissəsi də dövlətə məxsusdur. Bəli, bəli, bəli. Və dövlət büdcəsindən də
Həm bu qurum, həm də melorasiya su təsərrüfatı. Bu suvarma sularına da ikinci başqa bir qurum baxır. Və bunlar dövlət büdcəsindən ən çox maliyyə alan qurumlardır. Bəli. Digər bir tərəfdən də bu günləri əhalinin, əhalidən yığılan o kommunal vergiləri içərisində su pulu daha çoxdur. Qazın çıxarılması üçün, tutaq ki, təbii qazında mavi doğal qazın bəli, çıxarılmasına bəli. Daha çox vəsait xərclənir, nəinki suyun. Bunlar Kürt çayını heç Yevlax, məsələn, tutaq ki, Yevlaxda heç çökmə olmadan birbaşa elə palçıqlı şəkildə verirlər şəhərə. Sağ olun, sağlıqla qalın.